İndi birdən ekstremli lazımdır. Nə qədər olur? Keçəcək və paytaxt burada hər kəsə gəlir. Nə qədər şey verir? Xərci nə qədər olur? Nəyin məsələ? Göngən. Qanun çəkməlidir. 41 manat köpük gözüsən kəsir verir hə? Onunla qutarır hər şey. 41 manat. Hər cöngəyə. Kilosundan asılı. Nədir yox, 5 kilo? 100 kilo, 200 kilo da fərq yoxdur. Yox, yox. 5 kilo. O düzgün deyil axı. Bizdən 500 kilo kəs, sizə 100 kilo kəs, yəni bütün bilirsin ki. O düzgün deyil axı. Restoran hardadır? Hə? Restoran. Əfə? Restoran hardadır? Restoran nədir? Orada ha, o hara yazılır? Qiymət özləri deyir. Ha, onları özləri təyin. Maşında yerdə öz maşında. Onların maşınında nə var? Aparıb gətirmək, ha, 10 manata gedib gəlmək. Ha, cöngəni 10 manata aparıb gətirək. Kəsilmiş mal aparır da olmaq, necə? Bura gəlməyi və nə? Gəlmək istəyir. Ha, buradan aparmaq. Hə. Həkim yoxdur ha, burada ondan bir iki söz deyir. Yox, həkim yox. Boş ver bax. Burada. Burada boşalır da ya. Hansı təmizləyən daşır? Bu baratasın qabağına bax. Bura bax. Bu baratasın qabağına bax. İçəriyə bax. Tikanlara bax içəridə. Buna bax. Hansı təmizləyən daşır bu? Buna bax. Bu hansı təmizləyən daşır? Buna danışdıra bax. Bu nədən, hansı təmizlik, paklıqdan, qida agentlikdən danışa bilər? Qalx, içəri girəndə nə təmizlikləri? Bura bax. Buna bax, buna bax. Gör, nə gündədir bu? Bu hansı şeydən İsmail danışa bilər? Ay cənab prezident, ay Təhməzov, sən nəyə icazə vermirsən? Bunun təmizliyinə bax, yerdəki kanalizasiya yerinə oxşayır. Burada nə heyvan kəsəcəksən, nədir bu? Hansına qan buna bax. Nə, bu buradan başlanır. Sağlam şey, təmizlik buradan göstərilir. Bu dedim onun təmizliyi. Bura baxmır, yox. Gör nə gündədir, qapısına baxmır. Gör nə gündədir bu. Buranı təmizlətdirmir bu. Görsən? Gör nə gündədir bu. Bu hansı təmizlikdən danışa bilər? Hansı halallıqdan danışa bilər? Buradan başlanır, buradan vətən başlayır. Hardan başlanır vətən? Bax budur, Mayakovskinin şey, hardan başlanır vətən? Buna bax. Bu nə təmizlikdən danışacaq, nə halallıqdan, nə zabına ağacları sındırıblar. Buna bax, yola bax. Bunun təmizi buna bax. Budur, bura gör niyə oxşayır? Kamxoz idarəsi. Kamxoz buradan təmizdir. Kamxozun inzibati binası buna bax. Gör nə gündədir. 200-300 min bura maya qoyub cəldib. Sən ona buna bax, sən. Natəmizliyə bax, Bax, buranı təmizləməli, deyil bu. Buradan başlanılır, Qoşqa təməzli. Zəngilanlı balası. Bax, bu deyil, gəl buna bax. Ətrafa bax, buradan təmizlik burada gül olmalıdır. Gül, çiçək, insan talehi. Gəl burada kəsir 41 manat. 100 kilo ola da deyir 41 manat, 200 kilo ola 400 kilo ola. Harda bunu kim təyin elədi? Hansı tarif şurası? Cəmaatı soymaq üçün 200-300 min dollar bura maya qoyub cəmaatı. Dedi bu Kürdəmirdə yoxdur bu. Kəsərəvəti rayonu. Sabirabadda yoxdur. Səlyanda yoxdur. Neftçalada yoxdur. Nədən danışır bu? Çox hörmətli cənab prezident Ali Başqalanlar. Hörmətli baş nazir Əli Əsədov. Hörmətli baş prokuror Kamran Əliyev və korrupsiya idarəsi. Daxili İşlər Naziri Vilayət Eyvazov cənablarına. Bir də sanepidemiyologiya sanitar qovşağının rəhbərliyinə. Belə bir hadisədən ötürü bir ağır bir vəziyyət yaranıb Şirvan şəhərində. Mən sayt rəhbəri, Yeni Şirvanlı İnfoaz saytın rəhbəri kimi mənə müraciət ediblər. Nədir bu müraciət? İndi onları canlı hamısı bütün Şirvan cəmaatı böyük narazılıq yaradır. Cənab prezident, siz həmişə xalqın xidmətindəsiniz, siz xalqın xidmətçisiyəm. Və bu yerli, bu xırda adamlar kimdir və nəyə bu xidmət edir? Bu məmurlar. Bu adam var İsmail, Tərərov İsmail var, Xasayoğlu. Burada bir dənə kəsim açılıb məntəqəsi. Bu cəmaata böyük narazılıq yaradır. Düzdür, bu yaransın, amma burada özü Tarif Şurası ki qiymət təyin edir. Biz orada dünənlər çəkiliş eləmişik, vermişəm. Özü natəmiz, biabırçı vəziyyətdədir. Onu da qoyacam ora. Qapıdan, varatıdan içəri girəndə hamısı biabır. Komxoz idarəsi ondan təmizdir. Bu nə qanunla tacir? Bu özü reketdir kimi özünü aparır. Cəmaata əzab verir, qida agentliyinə gecə gündüz ərizə yazır, onu bunu sahibkarlığa böyük ziyan zərbə vurur. Qida agentliyi rəisi var, Qoşqar Təməzli, böyük staja malik adamdır. 10 il Bakı şəhərin oftalmologiyanın rəisi olub. Çox təcrübəli adamdır. Bu demək, həmən bu İsmailov Tərlan, Tərlanov İsmail Xasay oğlu cəmaatlarla çox aqressiv danışır, təhqir edir insanı. Kim verir bu səlahiyyəti? Cənab Prezident, cənab Baş Prokuror, Daxili İşlər Vilayət Eyvazov. Bu orada özünə məxsus qiymətlər yazıb ora. Amma sanitariya belə, orada faktlar çoxdur. Orada sanitar qovşaq ifunətə içəri girmir. Orada filtrasiya olmalıdır, asitsə təmizləmə işləri var. Kim icazə verir? Bax buna, istismara bunu kim icazə verir? Mən onsa təhlükəsizlik, Dağ Mədən Təhlükəsizlik İdarəsi var, Sərləndə Regional Pənah müəllim, ona da demişəm, rəhbərliyə deyəcəm. Bunun istismarına axtı, buraxışı, axtı kim verir? Orada o qovşaq olmalıdır. O qanlı, zirzibilli, üfunətli xəstəlik, orada yığılan xarab ətlər yığılır, üfunət verir. Kim, hara təhvil verir bura? O su təmizlənməlidir, çirkab, böyük obyomlu. Sonra buraxılmalıdır kanalizasiyaya. Ekologiya Naziri. Böyük faciədir bu. Bunu eləmir. Buna kimsə burada ayaq verənlər var, mən eşitdiyimə görə. Hə, onlara bu arxaindir, heç şey eləmir. Şirvan şəhər hüquq mühafizə orqanı rəhbərliyi, mən onlara da müraciət edirəm. Buna nəzərət ver, qiyməti ağzına gələni yazır orada. 41 manat hər cöngəyə orada çəkiliş var, faktçıdır. 41 manat pul alır. Deyirəm 50 kiloluğa da, 100 kiloluğa, deyir 500 kilo olsun 41 manat. Bu kimdir? Bu nədir? Kim tənzimləyir bunu? Ona görə Sərvət Şadlıq Medin rəhbəri Əfqan müəllim müraciət eləyib, gəlmişəm onun idarəsindəyəm. Orada xarab ətlər gətirib bunlara verirlər, sənədlər də var, hamısı eləyəcək. Xahiş edirəm, Əfqan müəllim də danışsın, sonra biz davam eləyəcəyik. Məmmədov Əfqan Məmmədoğlu. 2018-ci ildə Sərbəst Şadlıq Sarayında icraçı direktoram, sahibkaram. Siz həmişə cənab prezident, baş komanda bizə dayaq durmuşsunuz. Həmişə sizi biz özümüzə güvən vermişik. Niyə görə? Siz həmişə sahibkara imkan verməmişsiniz ki, yoxlamalardan, qeyri-qanuni hər dəqiqə yoxlamalardan bizi azad eləmişsiniz. Bizə imkan yaratmışsınız ki, işçi götürək, istifadə verək, vergimizi verək, işıq pulumuzu, su pulumuzu, kommunalları verək və dövlətin vergisini verməyə bizim imkanımız olsun. Son bir il yarımdır bizim başına böyük bəlalar gəlib. Bir Şirvan şəhərində 90 min, 95 min əhalisi var. Şükür Allah bizdə o qədər Şadlıq Sarayı var ki, indi bizi əsər toylarının, Sabirabadın, Səliyanın, Udurun, Qarasunun, At bulağının kəndlərdən gəlirlər. Bu kəsim gözəl ki, mən razıyam. Üstün əlim gözdən açılıb, çox gözəl. Çox gözəl. Ancaq mən başa düşə bilmirəm, bu 45-50 kilometrdə ət bu insanı hara gəzsin? Niyə gəzsin? Mən eşitmişəm bəzi Avropa ölkələrində diri balıq soyanda ona 8 il iş verirlər. Biz 50 dərəcə, 45 dərəcə istinin altından məcbur eləyirik ki, götür 50 kilometrdən get əti burada kəs, qaytar da ətdəki inir, yolda elə inir. Diri gələndə nə görür ki, xəstə düşür. Bu, mən başa düşürmürəm. Ya bunu elə eləmək lazımdır ki, insanlar rahatlaşsın. Bizim toylarımız çox azalıb. Çox azalıb. Qıraqlarda heç səs gəlməyib. Deyirlər, bu boyda Azərbaycanda təkcə Şirvandadır qayda qanun. Mən başqa yerdə eşitməmişəm. Hamısı qaçır buradan, gedirlər başqa yerə. Bizim də, mən də nə qədər işçi qüvvəm vardı, çoxsuna yarıbayır azaltmışam. Vergimə çox çətinlik verə bilirəm ki, demək olar ki, biz müflic vəziyyətdəyik. Bizə kömək lazımdır. Bax, ayın 25-i toy, ət kəsdirmişdi, həmin o İsmail kəsmədi, yəni əti ondan almışlar. Tərlan İsmail. Əti ondan almışlar. Mənim poverim mənə zəng elədi ki, müəllim burada xarab ət gətiriblər, xəstə ət gətiriblər. Sənədlə. Sənədə vermişəm, təqdim edəcəm. Dedim, bu qiməti kim verir? Deyir, İsmail özünü almış. O özdən monopoliyaçı özü üçün ət mağazası var, qeyri antasanitar götürür. Yuxudan durur, hər 10 nəfərdən bir şikayət yazır, boşlu boşuna. Özü bilmədən kimi ki, belə də kef istəyir, kef istəyir, deyir, mənəm də deyir. Mən anlaya bilmirəm. Bu yaxşı, ya, məndən üç dəfə yazıb, ancaq gəlib görür hansı qanundur. Mən belə qalıb nəyə görə əsəbləşirəm ki, bu nədir, bu duracaq, kefi duracaq, məndən şikayət yazmalıdır bu. Bu bir nabat son qoyulacaq. Qarşısı alınmalıdır. Bu nabat son qoyulacaq. Bir nəfər özü deyir, iki nəfər işçisi var. 60-a çox, 70-ə işçi var, 100 də işçi var, deyir, mən düşüb 30-a, 35-ə. Mən məndən çox, mənim də vergim onun indiyəcə 2 illik vergisidir. Mənim bir aylıq vergim. Mən məhv olmuşam. Mən kömək istəyirəm sizə cavab. Bir povrdansın. Mən Abbasov İmran Abbasoğlu 2018-ci ildən Sərvər sarayında Məmmədov Əfqan müəllimin yanında çalışıram. Kababçı vəzifəsində işləyirəm. 25 aprel 2025-ci il tarixdə bizə səhər-səhər ət gəldi. Möhürlənmiş ət idi. Ətin budunda zədə var idi. O ət yararsız idi. O ətdən iyi gəlirdi, çirklənmişdi ət. Biz müdaxilə elədik. Bu da arasına baxıyoruz ki, ətin arasında sapsarı su axır. Biz o əti veririk toy yəsinə ki, bu ət bizə yararsızdır. Biz bunu işlədə bilmərik. O dedi ki, mən bu əti demək Tərlanov İsmail müəllimin məntəqəsindən götürmüşəm. 14 manat neçə qəpiyə. 30 qəpiyə. Hə. Biz dedik ki, apar bu əti qaytar, ver özünə təhvil. Biz bu əti öz işlədə bilmərik. Bu ət ancaq zooparkda vəhşi heyvana yezdirmək olar. Doğru görsən, nə gözəl. Demək bu adam nə istəyir? Demək cənab Biz prezident. İndi Əfqan müəllim də danışacaq. İndi bu məsələ biz sat vermişik. Bu nə istəyir bu Şirvanda eləyir? Bu nədir? Ancaq ondan bundan yazır. Bax görsə Əfqan müəllim deyir ki, burada neçə 17-18 ildir bu adam buranı. Gecə gündüz ərizə yazır. Qida getir, gəlir, yoxlayır bir sənədi var. Ya bu nə demək? Onun öncə dövlətin idarələrinə bu təsir eləyir. Onların işləri pozur, onların başqa işləri var, ancaq bu işlərlə məşğuldur. Demək bu Kürdəmirdə yoxdur bu, Hacıqabulda yoxdur. Səlyan kimi böyük rayon, Kənd rayonunda yox, Sabirabadda yox. Bir dənə burada açıb, burada da cəmaata zulüm eləyir. Səhər-səhər gedirsən növbə, qırğın qiyama, işçisin görəsən nə qədər işçisi var bunun. Əmək fəsli Səlyanda, Anar Xıdırov. Xahiş edirəm gəl yoxla bunu əmək. Onların orada çəkilin şeydir, videosu çəkdi. Arı satırı, sapamız var, yağmurçılıq, füynət. O da qoyacaq orada bax. Buna özünə nəzarət olmalıdır bu. Bu cəmaatı, bu nə deməkdir bu? Faktlarla. Və bu belə şey olmaz. Cəmaata əzab verir. Özü istədiyi qiymətə eləyir, istədiyi qiymətə. Bunu kim tənzimləməlidir? Ha, bu Azərbaycan xalqı hüquqi dövlətdə yaşayır, qanuni hökumətdə. Bu nətər özündən, cənab prezident, bax, baxıram portretlərinizə, baxıram hamısına, bax, böyük Ərdoğanla bizim ali baş komandanımız, qadasın hanım onların. Demək, bu İsmail Tərlənov kim deyə bu Şirvanı dağıdır, bu 90 min əhalisi olan bir şəhəri. Ha, bunun qarşısı dur deyən olacaq görəsən, kimdir bu? Hamısının bunun arxası var, ayağı şeyləri var, nə bilim, ardı, yuxarılarda bunun adamı var, hüquq mühafizə orqanlarında, nə bilim, kimdə. Ha, olsun da, bizim də prezidentimiz var o boyda, dünya səviyyəli. Mən onu İsrail Komünist Partiyasının katibi onu qəbul edəndə dünya mənim oldu. Dünyanın bir nömrəli dövlət partisi nə boyda izdihamla bizim İlham Əliyevi qəbul elədi. Vizanı ləğv elədi, hər şeydi. Öpürəm, bağrıma basıram o böyük şəxsiyyəti, qatı edərsini. İndi Əfqan müəllimin ürəyi sözləri var, gənə desin. Görək nə. Mən inanıram, bizim səsimizi eşidəcəklər. Yuxarıda duran nazirlər. Çox xahiş edirəm, kömək edin bizə. Kömək edin. Bizi məhv edirlər. Açıq aydın, monopoliya yaradıblar, ət kəsmə, oyun açırlar. Kəsəlgə salır. Heyvanlara, Allahın yaratdığı heyvanlara elə zülm verirlər ki, bu istidə onu heç kim yeməz. Bu ayıbdır. 50 kilometrə gətirib ət kəsmək burada, bu özü cinayətdir. Heç bir qanunda yoxdur. Az qaldı bu kəndi. Bəli, ya bunu açırsınız, ya kəndlərdə. Mən razıyam. Kəndlərdə hər məntəqələrdə bir şəhərin baytarı var. Baytarı var ya. Bəli. Onların kəsdiyi məntəqə bəlkə bundan təmizdir. 1000 dəfə təmizdir. Vallahi 1000 dəfə təmizdir. Onlar bir də heyvan kəsir, bir 100 heyvan kəsir, yəni natəmizdir. İyi götürür, yay vaxtı gəlir. Aran yeridir bura, istidir. Aran yeridir, evet. Burada xəstəlik yaradır. Bəli. Vəfa yaradır, çox xəstəlik yarada bilər. Buna əlac etmək lazımdır. Yerdəki qida xahiş edirəm, regional təzə cavan oğlan gəlir, eşitmişəm çox işləyən, o adını nədir, yəni bilmirəm. Allah onu Səlyana. Allah şamandı eləsin. Ondan xahiş edirəm, kömək eləsin. Ya hər kəndləri, rayonda baytar özü müayinə eləsin və imkan yaratsın ki, insanlar toy eləyə bilsin, gəlsin şadlıq toy. İnandırın, gələn yoxdur. Bizi toy eləyən yoxdur. Bizi bankrot eləyiblər. Biz məhv olmaq üzrəyik. Bizə kömək olun. Kömək lazımdır, bəli. Bu monopolistin əlindən bizi Monopolist, bəli. qurtarın. Və xəstə adamdır, o həqiqi xəstədir o. Bu insan ki, mən demirəm, özü bilən, o ailəsində böyük problem yaradan insan bizi nə qarışqa kimi görür onu. Bu biz o üçün heç nə yox. Ailəsinə problem yaradan adam. Gör ha, bunu bütün Şirvan bilir də nə vəziyyətdə onu. Yoxlayan bu hüquq MTM var da, prokuror var, o birisi rəis var. Maraqlansın bu kimdir də bu? Ailəsində elə bu bilsin ki, problem yaradır. Yox, Gəlib yox. cəmaata zulm eləyir bu adam. Hamıdan şikayət edir, qida getirir əlində plakat tutub gedir o cərmələ 1500 manat, 1500 manat cərmələdi yıxıldı 12 masada. Kimdir bunu? Buna kim verib bu səlahiyyəti? Ha bunu tədbirində haray səsimizi, sos sıxmamızı qaldırmışıq. Cənab Ali Baş Komandan, hörmətli Baş Prokuror, Daxili İşlər Naziri, Qoşqar Təhməzli bunun qarşısını al da qardaş. Gəl sənin nümayəndən nazirlikdən gəlsin bunu fəaliyyətin yoxlasın yerdə. Başa düşürsən? Onun kanalizasiyası yox, ekologiya Təmizdir, Natəmiz, iyi. 100 dəqiqə, 10 dəqiqə kəs o adam yaxın dura bilmir. Yaxın dura bilmir. Ha, biz bunu eşidin də, bu nə deməkdir? De, çox uzun danışmayacaq, faktlar əsasında biz müraciətimizi videonu buraxacaq efirə gəlsin Yeni Şirvan informasiyası. Çox minnətdarıq, var olasınız. Sağ olun. Sağ olun. İnanıram bizə kömək, biz sahibkara kömək edəcək. Mütləq kömək olacaq Allahın Çox sağ olun, köməkliyi ilə. çox sağ olun. Cənab Prezident buna öz sözün, o dəmir yumruğunu göstərəcək.